Ülke Prezidenti İlham Əliyevin dəfələrlə məmurlara, xalqa xidmət edin deməsindən nəticə çıxarmayanlar var. Azərbaycan reallığının məlumatına görə bunlardan biri də xalqa yox, cibinə xidmət edən Naftalanın icra başçısı Natiq Aslanovdur. Əməlli başlı iştahı olan bu icra başçısı işlədiyi dövrdə şəhərin büdcəsini Həzmirabildən keçirdib. Ali Baş Komandanın sözünü də boşuna qeyd etmədi. Sabiq icra başçısı Natiq Aslanov hərbidən yayınan el dilində desək, dezertir məmurlardandır. Beləliklə, Natiq Aslanovun cəmi 10 min əhalisi olan Naftalandan qopardığı əmlakların siyahısını təqdim edirik. Onu da bildirək ki, Aslanovun fəaliyyətinin araşdırılması məqsədi ilə ara sıra şəhərdə bəzi vəzifə sahibləri sorğu sual olunsa da, hələlik araşdırmanın effektiv nəticəsi gözə dəymir. Elə olmasaydı, maaşla bu qədər mülkün necə alındığı çoxdan xalqa açıqlanardı. Naftalan şəhərində Həsənzadə küçəsi bina 23, Naftalan Mall. Naftalan şəhəri bina 15-də gözəllik salonu. Naftalanda bina 1-də Çinar Market. Elə Naftalanda bina 2-də Gigiyena və Epidemiologiya İdarəsi. Şirvan prospekti Kervan Oteli'nin arxası 1 hektar torpaq sahəsi. Kervan Oteli'ne şərik. Naftalan şəhəri Köhrən Hamamın yeri. Torpaq sahəsi. Naftalan Safikürt yolundan sol tərəfi 1 hektar torpaq sahəsi. Naftalan Məmmədov küçəsi yarımstansiyanın qarşısı 12 sot həyət yanı torpaq sahəsi. Naftalan şəhəri Şirvan prospekti Qarabağ otelinin qarşısı torpaq sahəsi. Bakı şəhəri Abşeron otelinin yanı 320 kvadrat metrlik 1 milyonluq bina evi. Qeyd edək ki, şikayət əsasında 3 il öncə Kommunal Təsərrüfat İdarəsində yoxlamalar aparan Korrupsiyaya qarşı mübarizə idarəsi böyük pozuntular qeydə aldı. Sonda 2 məmur ev dustaqlığı ilə cəzalandırılıb və əmlakına da həbs qoyulub. Maaş kartlarını ələ keçirməklə edilən bu qanun pozuntusundan icra başçısına necə xəbər olmaması da böyük maraq doğurur. Axı bu cür işlər öz başına edilə bilməz. Mövzunu xalqımızın gözəl bir kəlamı ilə bitirmək istərdik. Allah gözünüzü doydursun. Bu iştah sizi ya qəbirə, ya da barmaqlıqlar arasına aparacaq. Getdiyiniz hər iki yerdən də sizə uyğudığınız var dövlət gərək olmayacaq. Bugün arxa çevirdiyiniz, xidmət etməkdən imtina etdiyiniz, nəfsinizə qulluq etdiyiniz xalqın qəzəbindən qorxun. İddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Qeyd edək ki, xəbərlə bağlı məlumat Azərbaycan Reallığı.com saytında yer alıb.